Gələn həftədən prezident seçkiləri ilə əlaqədar seçki qabağı təşviqatının aparılmasına başlanılacaq. Prosesə yanvarın 15-də start veriləcək. Bu barədə Mərkəzi Seçki Komissiyasının məlumatında bildirilib. Fevralın 6-sı saat 8-dən təşviqatın aparılması dayandırılacaq. Fevralın 7-sində Azərbaycanda növbədənkənar prezident seçkiləri keçiriləcək. Yanvarın 9-unda prezidentliyə namizədliyin qeydə alınması başa çatır. Seçkidə 7 namizəd mübarizə aparacaq.